Yalnızlar gününüz hayırlı uğurlu olsun. Ben Emlak Diganayeva. Modal fəallərlə bağlı yeni bir video ilə qarşınızdayım. Bugün May, Might modal fəallərinə baxacaq. May, Might modal fəallərinin hər ikisi gələcək ehtimalları göstərir. Məsələn, I might go to the party. Bəlkə şənliyə getdim, bəlkə partiyə getdim. Ola bilsin, gedim. They might not arrive today. Ola bilsin, bugün gəlmədilər. We may have some problems. Ola bilsin, problemlərimiz olsun. She may not like the dress. O, bəlkə də ola bilsin ki, geyimi də bəyənmədi. Bəyənməyə bilər. Onu qeyd edeyim ki, modal fiillərdən sonra əsas fiili qoyuruq. Məsəl üçün, might, may-in istifadə olmasına diqqət etsəz, onlardan sonra go, arrive, have, like fiillər istifadə olunur. May və might-ı əsasən inkarlarını qısaltma kimi istifadə etmirik adətən. Permission, icazə. İcazə mənasında əsasən may istifadə olunur. Ümumiyyətlə, may istifadə olunur, might istifadə olunmur. May I sit here? Mən burada otura bilərəm. May I open the window? Pəncərəni aça bilərəm. Çox nəzakətli icazə formasıdır. İcazə istərkən istifadə edirik. Onda qeyd edim ki, might bu formada istifadə olunmur və might əgər keçmişdən danışırıqsa, keçmiş zamandan danışırıqsa, past simple-da may deyil, might istifadə olunur. Bugünü bu qədər dostlar, növbəti videolarda görüşənə dək. Hələlik.